Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və Qarabağ müharibəsi əhlilərinə daha 100 mənzil, müharibə əhlilərinə həmçinin Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə və hərbi xidmət vəzifələrini yerinə yetirməklə əlaqədar əlilliyi olan şəxslərə isə 50 avtomobil təqdim edilib. Beləliklə biz ötən müddət ərzində mənzil təminatı ilə bağlı 7800 mənzilin verilməsini təmin etmiş oluruq. Eyni zamanda avtomobillərlə bağlı isə 6800 avtomobil təminatının dövlət tərəfindən həyata keçirilmişdir. Növbəti illərdə də bu proqramlar uğurla icra olunacaqdır və bu kateqoriyada olan şəxslərin mənzil məişət şəraitinin yaxşılaşdırılması və avtomobil təminatı ilə bağlı məsələlər ən yüksək səviyyədə və qısa müddət ərzində həllini tapacaqdır. Dövlət sifarişi əsasında Hövsan yaşayış kompleksindəki binalardan alınmış mənzillərdə müasir tələblərə uyğun yaşayış şəraiti yaradılıb. Mənzillər 1, 2 və 3 otaqlı olmaqla təmirli şəkildə şəhid ailələrinə və Qarabağ müharibəsi əhlilərinə təhvil verilib. Böyük sevinçdir. Ailə 5 nəfərdən ibarətdir. Yəni bir gün ailəmizə nə pay düşürdü, onda qismət elədilər. Dövlət başçımıza xüsusi olaraq ona təşəkkür edirəm. Bütün Azərbaycan səninlədir. Dövlət başçımıza uğur arzulayıram. 16 ilə yaxındır mənzil növbəsində idim. Artıq mənzilə sahib oldum. 3 otaqlı mənzil. Ailə tərkibimiz 5 nəfərdir. Ona görə 3 otaqlı mənzil verildi. Çox sağ olsunlar, minnətdarım. Ölkə başçısına, Ali Başkomandana Allah razı olsun. Və Mehriban xanıma minnətdarımı bildirirəm. Və digər hər bir kəsə Allah razı olsun minnətdarımı bildirirəm. Çünki bu işdə əməyi olurdur. Avtomobillə təmin edilənlər də ev alan həmkarları qədər sevincli idi. Sevincimin həddi üzü yoxdur. Cənab prezidentə Allah can sağlığı versin ki, şəhid ailələrinə, qazilərə diqqətlə qayıqış var. Allah ona can sağlığı versin. Maşın necə, ürəyinizədir? Ürəyincəndir. Allah prezidentimizi bizim bu xalqın üstündən əsir eləməsin. Avtomobil necə? Razıyam, çox razıyam, çox sağ olsun, Allah köməyində olsun. Özünüz də eləyəcəksiniz yoxsa? Nəvəmə hədiyə eləyəcəm. Nəvəm hələyəcək. Adı əlidir, verəcəm ona, o hələyəcək mən nəvəm. Qeyd edək ki, 2020-ci ildə şəhid ailələrinə və Qarabağ müharibəsi əhlilərinə azı 1500 mənzil və fərdi evin verilməsi işləri aparılır. Bölgələrdə yaşayan müharibə əhliləri və onlara bərabər tutulanlar üçün nəzərdə tutulan avtomobillər karantin dövrünün tələbləri nəzərə alınaraq Neftçala rayonunda verilir.